Bu açıq deyirəm, bir səhqəti deməliyik. Mən siyasətçi deyiləm, mən nə iqtidar da deyiləm, müxalifət də deyiləm. Ortada həqiqəti deyənəm, mənim öz düşündüyüm sözləri deyirəm. Bu koronavirus dünyanın ekonomiyasını, iqtisadiyyatını çöktürüb. Bu bağlaşma gözlənilirdi. Bəlkə də hələ bundan qabaq olacaqdı bu bağlaşma. Bunun qarşısını almaq da qeyri-mümkündür. Çünki ona görə ki, bilirsən, dolların qiyməti də get-gedə bağlaşmağa başlayacaq. Çox ölkələrdə bağlaşdı. Türkiyədə bilirsin, lirə nə qədər aşağı düşdü və onlarda da vəziyyət nə qədər çətindir. Başqa ölkələrdə də, təkcə bizdə yox, hər yerdə bu olub. Mən belə hesab edirəm ki, bu koronavirusun zadı ya bəlasıdır. Amma yaxşı olardı ki, dövlətimiz bunu nəzarətdə saxlayıdı, kontrolda saxlayıdı. İnsanların vəziyyəti çox aşağıdır. Xarici ölkələrdə maaş çox yüksəkdir. Onların qazını da artırmaq olar, işığını da nə bilim, nəyini də. Amma bizdə isə insanların maaşları çox aşağıdır. Maaş aşağı olduğu üçün insanlara bu qədər əziyyət vermək olmazdı. Ona görə də prezident düzdür, yanvardan sonra artım elədi bəzi doğrudan da maaşların artırılması, o cümlədən əmək haqqının və bir də pensiyaçıların əmək haqqını artırdı. İndi mən deyə bilmərəm ki, o artım bunu kompensasiya eləyəcək. İnanmıram eləsin. Yenə də insanların vəziyyəti ağırdır, çətindir o. Hər bir iş üçün o sənəti bilən adam qoyulmalıdır oraya. Deyir, Avropalılar niyə qabağa gedir? İşi iş bilənə tapşırırlar, olur orada. Bizdə isə, biz bir deyirsən, fizika müəllimini gətirib Kənd Təsərrüfatı Nazirliyində bir vəzifə verirlər. Nə bilim, matematikanı qurtaranı bir vəzifə verirlər və yaxud başqa sənətkarları gəlib orada vəzifə verirlər. Onlar heç buğdanın bəlkə taxıl bitkilərinə nələr aid olduğunu bilmirlər. Yaxşı olar ki, Elmi tədqiqat institutları var, bizim taxılçılıq institutu Bəli. var. O institutla birlikdə Kənd Təsərrüfatı Nazirliyi əlaqə saxlasın. Bizim böyük torpaqlarımız var, böyük sahələrimiz var. Orada elə buğda yetişdirmək olar nətər. Adicə mən öz rayonumdan götürürəm, mən Gədəbəyliyəm. Gədəbəydə spor deyilən bir yer vardı oğlum. Bir də oradan keçib gedirdik, bir də baxdım yeri alıblar, kartoşka əkiblər. Bilirsən nə qədər kartı? 3 hektar alıblar, dərədən də su gedir. Yağış yağmanda da o suyla belə çiləyən yüksək məhsul almışdılar. Daha ki, getdim 30 hektar alıblar. Bax, bizim indi kənd cəmaatda torpaq bölmə, bizim özümüzün 1 hektar yerimiz var. Nə əkən var, nə biçən var, nə məsələn, insanlar bilirsən tənbəlləşiblər, kənddə də qocalar qalıblar əsasən. Cavanlar hamısı şəhərə gəliblər, iş yerləri olmadığı üçün, maaş ala bilmədikləri üçün. Bizim torpaqlarımız çox yararlıdır. Çoxlu taxıl da əkmək olar, biçmək də olar, yaratmaq da olar. Bilirsən, nəsə bunlar düz yoluna qoyulmalıdır. Kənd Təsərrüfatı Nazirliyindən, məsəl üçün, taxıl artırmaq istəyən taxılçılığın üstü var. Onlar gedib elə taxıl əkməlidirlər ki, orada insanlarımıza nədir? 10 milyon əhalini saxlamağa nə var ki? Azərbaycan torpağına yararlı sortlar var. Onlardan istifadə olunmalıdır və yüksək keyfiyyətli taxıl əldə olunmalıdır. Siz nə danışırsınız? Onu elə belə hazırlayırlar, hamısı Basmanmədəliyev yem üçün hazırlayırlar. Maraqlıdır. Yem üçün hazırlanan taxıl kifayət qədər varsa, niyə ətin qiyməti qalxır o halda? Ətin qiymətinin qalxması da insanlarda bir narazılıq doğurur. Ətin qiyməti o olur. Gərək malqara saxlanılsın. Azərbaycanda çoxlu qoyun sürüləri var idi Sovet dövründə. Onda hər adamın malı, inəyi, qoyunu vardı. İndi bütün örüşlərin hamısını yiyələniblər. Ayrı-ayrı məmurlar, torpağı alıblar, meşələri alıblar. Heç kəsə icazə vermir oraya malını aparsın. Ona görə mal saxlayan yoxdur. Qoyun saxlayan yoxdur. Ona görə ətin qiyməti bağlaşmalıdır. Gedin, Türkiyədə də bu problem var. Türkiyədə ətin qiyməti ən bahadır. Niyə? Onlar gözəl, meşəlik, gözəl zadlar var. Onun otlarını özləri biçmirlər, ha kişi. Onlar samanı, nə bilim mən nəyi, otu Bolqarıstandan gətirirlər.
Baha qiymətə ona görə də malın qiyməti nə olacaqdır? Ətin qiyməti baha olacaqdır. Başa düşdün məni? Yəni, malın yemini Bolqaristandan alırlar, ona görə onlarda ət bizdən qat-qat qiyməti yüksəkdir.